Normaldır. Yaxşı oynadılar. Yaxşı komandadır. Yaxşı hazırlaşmışlar. Norveqiyadan sonra biz bizim azarkeşlər bir seyirik gəldi. Ondan 5 top sizin gözlərinizə olmadı bizim 5 saxırması. Norveqiyadan sonra mən demişdim 3-dən az versən da bu adamdan gəlmə. Ayo. Normal 5 top bizim məndə alıbdır rekord. Həm də artıq 10 xal maçı edirdim. O birinci dərdim. Burada iki hadisədir. Deyim ki, indi qrupun outsiderləri olmayacaq. Bir şansları itirdi, amma sonuza bu axırı da olmayacaq. Qazonun bərbat durumu ilə bağlı deyə bilərsiniz? Bərbat deyil, qazonun bərbat deyil. Qazon qayıt istidə adam da gəlir. Qazon normal vəziyyətlərdir, biraz yaydı, bir rəfsərdə gəndir tələdir. Sıkıntı başa çatır, yəni ürəyiniz zorluğuna milli komandadan çıxışır, yoxsa daha böyük maliyyətləri görürsünüz komandadan? Kim belirsiz, kim komandı istəyir ki, bir əli gətirdi, Qarabağ getdiyini göçür görür. Sizin ki, milli komanda, çocukları, əlimizdən gələn kömək göstərdik. Həm qruplara, həm milliyə. Çalışır ki, bunlar Azərbaycan adakçıları sevindirsin. Ümumən, bıraxılan bir gol ən böyük sarı qələbəyə mani oldu. Bunlar üzülmədir. Gəlin biz yenə yerə də, ayağınızı yerə qoyun. Bəli, mən son sorda tüda oynanmalıdır. Tüdaçlarımız da buna 5 dolar uğurlu çıxış elədilər. Mən deyərdim uğurlu çıxış elədilər. 2 dənə gümüş medal, 2 dənə gümüş medal, 100 şey elədim. Medal sayına görə mən deyim bilsin deyə qoydum. Medal sayında elə dövlət var ki, bəxtlər var ki, bir dənə qızıl medallar bizdən qabaqdadır. Amma bizim iki qızılı birində də şübhəli momentləri var ki, sistemin qurulması də şübhəli oldu. Hətta Judo Federasiyasından da başa düşdülər ki, o biraz şübhəli oldu. Nəticəmiz yaxşıdır. Əgər baxsaq ki, keçən çempionat bir dənə də medal yəni 4 medal. Gözləntimiz çox olur. Həmişə olduğu kimi, hər yerdə, hər qızıl gözləyir. Amma həm üstəmin udulması, hakim səhvi var idi. Çünki əlavə oturdu, ayrıca 5 kamera ilə baxıldı. Deyirlər, sinən qabağa, çiğinin qabağa düşmədiyini arxadan mı görünərdir? Evet, o gəlir qəbul olmuşdur, artıq gedir. Sevindiyiniz ki, çoxlamış həm gənc, həm yerli inşallah. Yox, bizdə bir qədər. Yerdən çıxmaq şərtindən olimpiyadada uzun bir qədər. Erfan mübarizən apardı. Çox Erfan tarixdir. Erfan tarixindir. Birinci dünya çempionudur. Hətta az qardaşı bu dünya çempionatına da bir ad çıxarsın, amma ona biraz o imkanı çatmadı yapın. Bizim babamızı şeyden yapanlar. Olimpiyada kızıl ümidimiz gözlüyorsunuz sizin oyuncularından. Tokyo'da olimpiyada çekip birinci. Həmişə ümidimiz yoksa bu işlə məşğul olmaq lazımdır. Ümid həmişə var və çalışırıq bu işlə. Futbola qaçsaq, yəni 10 xalla idmanız yeni rekord müəyyənləşdirdi. Bu növbəti seçmə mərhələsi üçün məsuliyyət artırmır. Rekordlar da deyirlər, möhtəşəm bir rekord. Bu normal bir şeydir. Birinizdən belə bir xal qazanmışıq və biz çalışmalı indi gəlir. Bunlar çox da bir tərifləməyək ki, bu milli uşaqlar biraz orbitdən çıxandan sonra tərdən özdən yığamırlar. Onun ki, gəlin gözləyə, Kestabak əlinin oyunu var, çox ağır oyunu burada çalışıb, burada nəticə alsınlar. Biz çox arxayındır ki, Norveqiyada komanda çox motivasiyası var, Norveqiyada qalanmadı. O ki, gəlin gözləyək, çıxın qarşısın, bura analiz edəyiz. Onun ki, qarşıda 20-20 deyədim, Bakı mərləri verir. 20-ci ilin Avropa çempionatı durur, Bakı qəbul edəcək,
qrup mərhələsinin və biz çalışaq ki, hansı düzgün, nə düzgün ki, komandamızı güldəndirək və bu çıxıqda Azərbaycanda biz olacaqlar var və biz indi zaman gördünüz, indi qədər tariximizdə bu Cəsik Amerikada bizimiz oturmamışdır. İndi bizi sevindiricidir, həm də zamanla. Bu dərəcədə imkan verir ki, yəqin ki, motivasiya edir. Millətlər bu baxımdan başlayıb, mübarizə, səhv edəmirəmsə, hansında olmasa növbəti. Növbəti. Mən də deyə bilmərəm, bu cür növbəti. Çox sağ olun, təşəkkür edirəm, sağ olun.